Təbibin tabeliyində fəaliyyət göstərən tibb müəssisələrində Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyası ilə əlaqədar xidmətlərin fasiləsiz təşkili məqsədi ilə zəruri hazırlıq işləri görülüb. Tədbir müddətində 4 tibb müəssisəsi, o cümlədən Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzi gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək. Mümkün tibbi ehtiyaclar nəzərə alınaraq yeni klinikanın təcili və təxirəsalınmaz tibbi yardım, uşaq təcili yardım, reanimasiya və əməliyyat şöbələri tam hazırlıq vəziyyətinə gətirilib. Eyni zamanda yoluxucu xəstəliklərlə bağlı Salonçu Tibb Mərkəzinin nəzdində fəaliyyət göstərən Məhəmmədi modul tipli xəstəxanasında, yanan xəsarətləri üzrə Mərkəzi Neftçilər xəstəxanasında və zəhərlənmə halları ilə bağlı kliniki tibbi mərkəzə müvafiq çarpayı fondu ayrılıb. Tibb müəssisələrində istifadə olunacaq tibbi avadanlıq, dərman preparatları və tibbi ləvazimatlara olan ehtiyac əvvəlcədən müəyyənləşdirilərək tam təmin edilib. Həmçinin VUF 13 ilə əlaqədar Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzi tərəfindən növbəllik əsasında 75 briqada və 35 təcili tibbi yardım avtomobili ayrılıb.